İndi isə keçək məsələnin ikinci tərəfinə. Bir il hakimiyyətdə oldunuz. Azərbaycan mədəniyyəti, Azərbaycan ziyalıları üçün nə etdiniz? 1992-93-cü illərdə Qarabağ cəbhəsində hərbi əməliyyatların getdiyi bir dövrdə Azərbaycan mədəniyyəti və ədəbiyyatının iki möhtəşəm siması Şah İsmail Xətai və Hüseyin Cavidin Bakı şəhərində möhtəşəm abidələri qoyuldu. Prezident Əbülfəzil Cibəy hər iki abidənin açılışında şəxsən iştirak edib. Məhəmməd Əmin Rəsulzadənin Bakı şəhərində qoyulacaq abidəsi üçün tanınmış heykəltəraş Ömər Eldarova dövlət sifariş verildi. Bəlkə bunların Azərbaycan mədəniyyətinə dəxli yoxdur? Müharibənin odalığı içərisində böyük bəstəkar Qara Qarayevin anadan olmasının 65 illiyi dövlət səviyyəsində qeyd edildi. Böyük sənət adamı Toğrul Nərimanbəyeva dövlət tərəfindən İçəri şəhərdə geniş emalatxana verildi. Xalq cəbhəsi hakimiyyət tərəfindən edildiyi üçün bunları da mədəniyyət hadisəsi saymaya bilərsiniz. Bilirəm, alınmışdır əlindən hətta ov tüfəngi də. Nə qəm, kinlə silahlan, arxalı köpəklərə nifrətinlə silahlan, qeyrətinlə silahlan, daş kəsəylə, tüfeylə, DNA ilə silahlan. Azərbaycan ədəbiyyatının tanınmış iki nümayəndəsinə Xəlil Rızaya xalq şairi, böyük yazıcı Sabir Əhmədova xalq yazıcısı fəxri adları verildi. Onların hər ikisi torpaqlarımızın azadlığı uğrunda övladlarına şəhid vermişdilər. Bəlkə bu, iki böyük mübarizə və qələm adamını da yazıcı hesab etmirsiniz. Azərbaycan səhnəsinin üç tanınmış sənətkarına, Flora Kərimovaya, Afaq Bəşir qızına və Qədir Rüstamova xalq artisti, bəstəkar Cavanşur Quliyevə əməkdar incəsənət xadimi fəxri adları verildi. Təkrarsız müğənni Akif İslamzadə Bakı şəhər Baş Mədəniyyət İdarəsinin rəhbəri təyin edildi. Bəlkə kimsə bu adamların böyük sənətkar olmasına şübhə edir. Azərbaycan elminin Süleyman Əliyarlı, Vasim Məmmədəliyev və Ələsgər Qasımov kimi tanınmış nümayəndələrinə əməkdar elm xadimi adı verildi. Sonuncunun mənzil şəraiti yaxşılaşdırıldı. Bəlkə bu adamların da ziyalı olmasına kiminsə şübhəsi var. Tanınmış alim və məşhur həkim Əhliman Əmrəslanov Moskva Onkologiya İnstitutundan Bakıya dəvət edilib tibb institutuna rektor təyin edildi. Qorxmaz Quliyev kimi istedadlı alim, təmiz ziyalı isə Dillər Universitetinin rəhbərliyinə gətirildi. Azərbaycan Yazıçılar İttifaqının 6 üzvünə yüksək dövlət vəzifələri verildi. Professor Kamil Vəli Nərmanoğlu Baş Nazirin Mədəniyyət Məsələləri üzrə Mavini, Professor Tofiq Hacıyev Maarif Naziri, Sabir Rüstamxanlı Mətbuat və İnformasiya Naziri, Şair Məmməd İsmail Televiziya və Radio Verilişlər Komitəsinin sədri, Professor Fridin Cəllov Təhsil Naziri, Şair tərcüməsi Abbas Abdullah İstanbulda konsul. Yazıçılar İttifaqı 1934-cü ildə yaranandan sonra onun 84 illik tarixində elə bir dövr olmayıb ki, İttifaqın bu qədər üzvi 92-93-cü illərdə olduğu kimi yüksək dövlət vəzifələrinə irəli çəkilsin. Bundan başqa, əvvəlki dövrlərdən Mədəniyyət Naziri işləyən Polad Bülbüloğlu, 1987-ci ildən Yazıçılar İttifaqına sədr seçilmiş yazıçı Anar Rızayev, Konservatoriyanın rektoru işləyən böyük sənət adamı Fərhad Bədəlbəyli, Rəssamlar İttifaqının sədri işləyən gənc rəssam Fərhad Xəlilov, Bəstəkarlar İttifaqının sədri işləyən məşhur bəstəkar Vasif Adgözəlov 92-93-cü illərdə öz vəzifələrində işləyiblər və heç kim onlardan hakimiyyəti tərifləməyi tələb etməyib və heç kim onları tutduqları vəzifədən azad edib yerlərinə matros təyin etməyib. Heç sonuncu müşavirədə çıxış edən istedadlı aktyor Hacı İsmailov da həmin illərdə işsiz qalmayıb. Bütün çətinliklərə baxmayaraq, 92-ci ildə o tam metrajlı 777 nömrəli iş, 93-cü ildə isə Fəryad filmlərinə çəkilib. Həmin bir il ərzində ziyalılardan kim müraciət edibsə, Prezident Əbülfəzil Cibəy onların hamısını qəbul edib. Nümunə kimi böyük sənət kalifiyyələrindən olan Zeynəb xanım Xanlarovanın Səs qəzetinin müxbiri ilə müsahibəsinə diqqət yetirmək yetərlidir. Sual: Yeri gəlmişkən Əbülfəzil Cibəy ilə görüşdünüzmü? Bəli. Nə vaxt? Bu yaxınlarda, bir ay olmaz. Nə münasibətlə? Məişət zəminində bir iki məsələ vardı. Sizi necə qarşıladı? Çox böyük hörmətlə. İşinizi həll etdi mi? Əlbəttə, axı mən Zeynəb Xanlarovayam, dünyaya Azərbaycanı az tanıtmamışam. Əbülfəz Elçibəy prezident kimi sizdə necə təsir bağışladı? Əvvəllər tanışlığınız vardı mı? İmam kimi, doğrudan da deyilmişkən vardı. Təmiz adamdı, tərbiyəli kişidir. Əvvəllər sesiyada görüşmüşdük. Münasibətlərimiz salam əlikdən ibarət olub. O hamı ilə, ədəblə, nəzakətlə görüşürdü.
Bax beləcə, bütün bunlar bir il hakimiyyətdə oldunuz Azərbaycan mədəniyyəti, ziyalıları üçün nə etdiniz sualına eksklüziv bir xatırlatmadır.